Bakıdan gətirmişəm. Xurşud Banu Natəvan, Üzeyir Hacıbəyli, Bülbül. Ermənilər tərəfindən güllə baran edilmiş büstlər. Təxminən 30 ildən sonra onlar da vətənə qayıdıb. Aşağı Gövhər Ağa məscididir. Orada gedəcəyik. Bu da yuxarı Gövhər Ağa məscididir. Aşağı Gövhər Ağa məscidi. O tərəfdə gözəldir dağlar.
Şuşa şəhərinin dağıntıları. Bizim tarixi binalarımızı Ermənistanın o vaxtki hərbi siyasi rəhbərliyi və Qarabağda özləri üçün yuva salmış separatçılar törədiblər. Bütün bu dağıntıları onlar törədiblər. Bütün dünya görsün. Bizim mədəni, tarixi, dini irsimizi Ermənistan necə yox etmək istəyir? Bax, soldakı binalar da Sovet dövründə tikilib. Sağdakı binalar da Sovet dövründə tikilib.